Tovuz rayonunun Dondarkuşlu kendinde uğurlandıktan 45 gün sonra öldürülüp yandırılan 10 yaşlı Nermin Guliyeva ile bağlı sensasiya sayılacak teferruat paylaşılıp Big Az haber verir ki, TV Press İnformasiya Agentliği qətldə şübhəli bilinərək saxlanılan 1973-cü il təvəllüdlü Nərmin Quliyevanın qonşusu İlkin Süleymanovun bu müddətdə niyə ələ keçmədiyi və cinayətdən yayındığının istintaqla artıq müəyyən edildiyi paylaşılıb. Məlum olub ki, İlkin Süleymanovun əmsi oğlu polis işçisidir və Nərminin axtarışı ilə bağlı yaradılan qrupa o da daxil edilib. İtən az yaşlı qızla bağlı kənddə axtarışlar aparılarkən və evlər yoxlanılarkən söz gedən polis İlkin Süleymanovun evinin yoxlanılmasına mane olub. Bildirib ki, əmisi və əmisi arvadı yaşlı adamlardır. Oğlanları isə Moskvada Dövlət Universitetini bitirən alim ziyalıdır. Axtarış qrupunun rəhbəri də ona inanaraq evdə axtarış aparılmasından imtina edib. Qətlin üstünün açılmasına isə elə söz gedən polis səbəb olub. Belə ki, İlkin Süleymanov yanığını ilk görməsini əmisi oğlu olan polisə danışıb. Deyib ki, şübhəli iyi hiss etdiyi üçün yaxınlaşıb və Nərminin cəsədinin yandığını müşahidə edib. Meyidin yandırılmasını ilk görən şəxs kimi İlkin Süleymanov istintaqa cəlb edilib və bəlli olub ki, onun evində bu vaxta qədər axtarış aparılmayıb. Sanksiya verilib və ev axtarılarkən çardaqda qan izləri həmçinin digər çoxsaylı maddi sübutlar aşkarlanıb. Bundan sonra İlkin Süleymanov qətli etiraf etmək məcburiyyətində qalıb və detalları danışıb. Bildirdiyinə görə Nərmin Quliyevanı əmisinin evindən çıxarkən görüb, aldadıb aparıb və meyvə qurusu adı ilə çardağa çıxarıb. Sonra xlorofil ilə yatırıb və əl qolunu, ağzını yapışqanla bağlayıb. Ancaq qızcığazın təcavüzə məruz qalmadığı da bildirilir. Nəhayət, manyak ələ keçəcəyi qorxusundan 10 yaşlı qızcığazın başına küt alətlə vura-vura qətlə yetirib. Sonra isə meyidi yandırmaqla izi itirmək qərarına gəlib. İlkin Süleymanovun istintaqda professor kimi davrandığı, izi itirmək üçün soyuqqanlı şəkildə ifadə verdiyi də iddialar arasındadır. Ancaq bu soyuqqanlı, mədəni və savadlı, imicli, manyak, peşəkar istintaqçıları aldatmağa nail olmayıb. O, niyə meyidi bastırmadığı, yandırmağa qərar verməsinə də aydınlıq gətirib. Bildirib ki, polis itlərinin meyidi tapacağından və dəlil sübut əldə edəcəyindən ehtiyat etdiyi üçün bastırmayıb və yandırıb. Qeyd edək ki, ata-anası həyətdəki xidməti evdə yaşayır. İlkin Süleymanovun cinayəti törətdiyi ev isə boş olub. Ata-anası da istintaqa ifadələrində onun tez-tez çardağa çıxmasının meyvə qurutması ilə bağlı olduğunu düşündüklərini və heç nədən şübhələnmədiklərini bildiriblər. Hazırda İlkin Süleymanovun əmisi oğlu olan polisin də şübhəli qismində saxlanıldığı iddia edilir. Həmçinin axtarış qrupuna rəhbərlik edən polis zabiti istintaqa cəlb edilib. Onun səhlənkarlıq və məsuliyyətsizliyə görə suçlandığı iddialar arasındadır. İstintaqı Bakıdan getmiş yüksək rütbəli peşəkarlar aparır. Xatırladaq ki, üç dil bilən mədəni ziyalı adam kimi tanınan İlkin Süleymanovun qatil olmasını qəbul etməyənlər artıq istintaqa şübhə etdiklərindən peşman olduqlarını da sosial şəbəkələrdə qeyd edirlər. Axar Az-a açıqlama verən Nərmin Quliyevanın əmisi Lətif Quliyev isə hələ ötən gün İlkin Süleymanova
başkalarının da kömək etdiyini və bu barədə istintaq orqanının daha təfsilatlı açıqlama yayacağını bildirmişdi. Qeyd edək ki, Nərmin Quliyev 21 noyabr tarixində itkin düşüb. Bir neçə gün öncə isə onun yandırılmış meydi tapılıb. Bu qətl Azərbaycanda böyük səs-küyə səbəb olub.